Bir balaca bir elanı demək istəyirəm. Bizim bu məclisdə şəxsən biz musiqiçilər üçün də şan şöhrət gətirən kişilərdən, şairlərdən bizim bu məclisdə hamımızın fəxri, millətimizin fəxri Nisbi qardaşımız burdadır. Elə bizdən Nisbi'yi soruşurlar. Allah onun canını sağ eləsin ki, onun da sayəsində biz tanındıq. Allah onu var eləsin. Nisbi, xoş gördük səni. Şair deyir ki, dünya mərdlər dünyasıdır, ərənləri min yaşasın. Dünya mərdlər dünyasıdır, ərənləri min yaşasın. Sinəsini tufanlara gərənləri min yaşasın. Öz adı var el yanında, yaxşının da, yamanın da, hər bir kəsi öz donunda görənləri min yaşasın. El tanınar çörəyi ilə, torpaq gülü çiçəyi ilə, ay nəbzi xalqın ürəyi ilə vuranları min yaşasın. Könül gülər beşiyində, öz evində, eşiyində, həqiqətin keşiyində duranları min yaşasın. Allah xalqımız doğru insanlarının sayını artırsın, onlara uzun ömür versin. Bu dünyada hər şey borçdur. Bütün borçlar çatacaqlar. Yaxşı yaman nə satıbsansa özünə də satacaqlar. Görürsən mi öz payına, el gözündən göz yayına, hay deyənim harayına çatıbsansa çatacaqlar. Deyilməyib hədər yerə, öz yerini bilsin hərə, toy düyünə xeyir şərə gedirsənsə gedəcəklər. Anıbsansa anacaqlar, yanıbsansa yanacaqlar, qanıbsansa qanacaqlar, didibsansa didəcəklər. Bu dünyanın hər üzü var, gecəsi var, gündüzü var. Bir balaca geç tezi var, edibsənsə edəcəklər. Dünya gözəli ol, tayım olmasın, elə gördüyünə axdınsa heç nə. Ömrün mənasına, eşqə, həyata, kef damaq gözü ilə baxdınsa heç nə. Şüphən olmasın ki, dost bilsən zayı, sanacaq səni də özünün tayı, etdiyin hörməti verdiyin payı, danışdın başlara qalxdınsa heç nə. Duyan olmasa da bal elə baldır. Duyan olmasa da bal elə baldır. Zor ilə ad almaq bir xam xəyaldır. Kişinin adını hörməsi ucaldır. Ayağa qalxanı yıxdınsa heç nə. Rasim, Allah rəhmət eləsin Rasim Kərimliyə. Rasim, ara axtar söz adım üçün, gəlsin hər diyarda göz adım üçün,
öz heyrin, öz bəhrin, öz adım üçün özgəni yandırıb yaxdımsa, heç nə. Mən çox sevdiyim bir şehirdə var, çox yerdə deyirəm. Rəhmətli Kərimoğlu Hüseynin şehridir. Der milyon gəlir, milyon gedir bu köhnə cahan durur. Nə qarıyır, nə qocalır, həmişə cavan durur. İz cinsləri yola salır, durub baxır dalınca, nə bir gülür, nə ağlayır, nə də pərişan durur. Bir çoxları bax salaraq bağından var gözləyir. Az ömürlə uzun dövran, səltənət var gözləyir. Aya neçələri ağır xəstə leyli nahar gözləyir. Köçü hazır, kərvan hazır, 5 günlük mehman durur. Bu dünyanı möhkəm tutub mənəm deyən insanlar, at oynadıb qan çıxadan qanlı baş asanlar, toplar atıb, bürç dağıdıb, gəldik yollar kəsənlər, qılıç hanı, qalxan hanı, at hanı, meydan durur. Kərimoğlu, etmə iddia, nə paşalıq, nə xanlıq. Nadana nadanlıq qalar insan üçün insanlıq. Ay lələ, çör deyənə can söyləyib, etmə heç bir yamanlıq. Yamanlıq yaman pis şeydir, yadda hər zaman durur. Allah bu gözəl xalqı yamanlardan qorusun. Allah bu gözəl xalqıma uzun ömürlər versin. Bu gözəl restoranın adı Raydır, yəni cənnət məkan. Hamınızı içi özüm qarşıq bu cənnət məkanda xoş gördük. Allah var eləsin, yəni mən biraz Ruski yazışlayam sana baxanda ona görə elə dedim. Biz sağ qurban olum, Allah razı olsun. Bak, görsən mi, böyük insansan, ona görə böyük şəxsiyyətləri, dahi şəxsiyyətləri unutmursan. Rasim Kərimli mənim el oğlumdur. Allah cəmi keçənlərə, dünyasını dəyişənlərə rəhmət eləsin. Toz rayonunun düz qırıqlı kəndindəndir. Gözəl şeirlərini dedin, bir şeiri də yadıma düşdü. Deyir, yaşamaq eşqi ilə coşur ürəyim. Hər yanıdan dalıb yaşamaq olmur. Qeyrətsiz deyirlər ağlayan kəsə dərd deşir sinəmi, ağlamaq olmur. Qanqaldan qiymətsiz olub qızıl gül, sərçəlin əlinə su tökür bülbül. Bu dərddən od tutub alışır könül, haqsı haqqı ilə dağlamaq olmur. Qurtlar quzularla aşnalıq qatıb, sürünü dəyərə dəyməzə satıb, o qədər çaqqallar tülkülən artıb, bir tüyox bir cüzə saxlamaq olmur. Rasim öz istisi əridər şamı, saxlasa qabığı, saxlar badamı. Qanmazda bir günə qoyur adamı, 50-cə yaşı da haqlamaq olmur. 50-cə yaşı da haqlamaq olmur. Eşq olsun, bir nisbi qardaşımızı bir alqışlayan. Eşq olsun, buyur. Mən də Rasim Kərimlidən bir dənə demək istəyirəm. Deyirsən, kimin var hey darıxırsan? Qulaq as vətəndə, gör bir nəyim var. Solan gəslimin nişanəsindən, min bir çəmənində min çiçəyim var. Gəl, vahəm ağlayaq, ey mələk, gəl. Kainat qüvvətlidir günəşdən gözəl. Nənəmin nəzarı önündə əzəl. Möhkəm yaz tutmağa bir diləyim var. Yapıncı çiğnimdə, dayanam tikdə, təkə him eyləyə ürkənilikdə, atı qol bənd edən göy meşəlikdə, of, şabat qızartmağa bir diləyim var. Ədalət nəsib obura təzyana, aşıq əhbərlə imran girə meydana, araq qabağımda nəhlət şeytana, hərdən söz atmağa bir diləyim var. Rasim, sevinç gətirsən bu dünyaya, enməsin hardansa çən bu dünyaya, lazım deyiləmsə mən bu dünyaya, bir qatil ölümlə ölmək istərəm. Amma ölmək istəmirəm, nəvələrimin toyunu görmək istəyirəm. Sağ olun. Allah var eləsin, mən bu qədər natiq danışıq görməmişəm.
Halal olsun, Allah sizi var eləsin. Allah o gözəl şairimizə rəhmət eləsin. Rəhmətli Rasim Kərimli deyir ki, ömrün baharı da, qışı da xoşdur. Hər çəndən, dumandan küsmə dünyada. Məramın, məsləyin, yolun bir olsun, yel kimi hər yana əsmə dünyada. Uca kəmalınla, alın tərinlə, bir qeytə kəşf eylə hər səfərinlə, ayaq qoy zirvələr yaransın hünərinlə, xeyirsiz, bəhərsiz gəzmə dünyada. Bağbanın ömrü bağa bağlıdır, acılıq, şirinlik tağa bağlıdır, elin də arxası dağa bağlıdır, əlini əllərdən üzmə dünyada. Allah o ağır eli, müqəddəs elimizi var eləsin ki, Rasim kimi insanlar yetişdirib, Allah o ustada rəhmət eləsin. Bizim kəndin orta yaşlı bir şairi yazır ki, Saqif Qara Torpaq deyir ki, könül niyə Arifin işi nadana düşür? Bu dünya nə düzəlir, nə də səhmana düşür. Bəzən yüz ürəyin ağrısı bir cana düşür, köhnə yaram qanayır, sıyrılmış dizim kimi. Ay, qoyma onlar ha yaşayan bir acı özüm kimi. Bir misradan ötər bəzən əriyən şam oluram. Gecə mələk ürəkli, gündüz adam oluram. İtib haqqın nurunda bir anlıq tam oluram. Var mı bilən qədrimi söhbətim sözüm kimi? Qoyarlar mı yaşayan bir acı özüm kimi? Hah, bəlkə də haqqa ən yaxın hamıya uzaq mənəm. Dodaqdakı təbəssüm, sinədəki ah mənəm. Öz işığı öz dibinə düşməyən çıraq mənəm. Özgələri isidən alovum, közüm kimi. Qoyan hadəylər yaşayan bir acı özüm kimi. Mən də bir payız günü bu dünyaya göz açdım. Oxu daşa toxunmuş ilk məhəbbətimdən söz açdım. Üzü haqqa doğru cığır saldım, iz açdım. İtif gedəsi döl, qar üstə izim kimi. Buradan ona bir cavab deyim. Ay Saqif Qara Torpaq, bu dünyada çətin ağlın kəssin. Ancaq o dünyada 100% ham yaşayacaq özü kimi. Allah bizi özümüz kimi yaşasın. Allah toyumuzu bir daha mübarək eləsin. Bayram əmi, gözüm aydın olsun. Gözünüz aydın olsun. Ağ bir çay anamızın gözü aydın olsun. Allah var eləsin. Biz də üzrlü hesab edin, biraz gecikdik. İndi biraz da oynayaq, nə bilim, cayca versəniz. Aynısı, sənin sözlərindən də, kəlamlarından da vallahi billahi doymaq olmur. Deyir gözü kölcə yaşamaqdan, ha qardaş, düz baxacaq, gözün olsa yaxşıdır. Halal qazan, halal dolan, halal gəz. Çörəyində duzun olsa yaxşıdır. Ərlərə mail olma düz deyə, əri bənzər bir əyilmiş güzgüyə. Özgə malı qismət olsun özgüyə. Öz malında gözün olsa yaxşıdır. Halalına çəkin haram qatmaqdan, nahaq olub haq yolunu atmaqdan, ərliklə ucalığa çatmaqdan düzənlikdə düzün olsa yaxşıdır. Qaşı qoymaq olarmı göz yerində? Yaxşıdırlar hərəsi öz yerində. Söz gələndə sözə o söz yerində, söz deməyə sözün olsa yaxşıdır. Xonsanı tut nabətlə oğuldan, toy məclisin uzaq olsun suğuldan. Üç naxələf üzü dönü oğuldan, ay teyir dayı, bir vəfalı qızın olsa yaxşıdır. Zərəlini al nəzərə qabaqdan, nakəs evlat səni salar ayaqdan. Böyüdüyü üzü dönü uşaqdan, qucağında dizin olsa yaxşıdır. Haçarı var, haçarı var hər sirli qalanın. Axtarasan tapıb sirin alanın, dar günündə ay şahin ata. Öz qeyninə qalanın yenə özün olsan yaxşıdır. Allah sizlərə dar günü nəsib eləməsin. Qoy gəlinimizin gəlişi sizin qocanıza bərəkət gətirsin.
sevgi gətirsin, məhəbbət gətirsin, bol-bol ruzi gətirsin inşallah. Bu arzuda olanlar varsa, ay dostlar, bir gürültülü alqış gətirəyə xahiş edirəm. Başınıza dönüm. Ay Nisbi, buyur ağır qalım, səndən doymaq olmaz. Yox, sən zarafata salıb mənisin insan. Bu ardana bilirəm. O günü Niyaməddini biraz tanladım. Sağ olsun, yani o bana bir defa da olsun, yani kaytmayır üzüme. Köye hürmet koyandı, gördüğü terbiyeden eşk olsun. Ona terbiye verenlerin Allah canına değmesin. Hakikaten güzel. Murat Han daimin bir şehri var bu müzikaya ait, bu müzikantlara ait, onu dedim. Der ki, mağardan ne kadar şunur sallanıp, aya bir görün başımız neye allanıp, gondarma aşklar yaman bollanıp, ha köyün içinde yatırıq daha. Dindiren olmayıp aşık pis bakıp, yazık sazkar olup dinamik takıp, sazı balabansız yandırıp yakıp her daram barama katırıq daha. Atoylu pusatlı gözel kendimiz, fanagramlara keçifti engimiz, hani karavelli dara hengimiz, zurna balabanı atırıq daha. Zaman yazık aşkları çaştırıp, senet meydanından uzaklaştırıp, el asker irsini modalaştırıp, kazaya günaha batırıq daha. Muradam hərə bir magnitol alıb, dədəsi qanmayan kaset salıb, öz ocaq yerimiz qaralay qalıb, özgə yerdə ocaq çatırıq daha.